Господин Давид, есть гиперактивные дети, есть агрессивные дети. Чем они отличаются? Они отличаются именно тем, что есть гиперактивные дети, то есть дети, которые ведут себя неспокойно, они не могут находиться все время на одном и том же месте. У них сложности с концентрацией внимания, у них там проблемы с обучаемостью и так далее. Это одна категория проблем. Вторая – это дети агрессивные. Это совсем другое. Это дети, которые проявляют агрессию по отношению к другим или к себе. Собственно, это совершенно разные вещи. Давид Бей söyledi ki, агрессив uşaqlarına doğrudan da hiperaktiv uşaqlar arasında çox böyük fərq var. Fərq nədən ibarətdir? Məsələn, hiperaktiv uşaq ola bilər ki, o çox çılğındır, davranışları çox çılğındır. Sadəcə olaraq diqqətli olub onu ayırd etmək lazımdır. Çılğın uşaq başqadır, o çılğınlığı bəzən onun təhsildə də biraz geriləyir. Bu hiperaktiv uşaqlardır. Amma agressiv uşaq bu artıq həm özünə, həm də ətrafındakılara, ailə üzvlərinə belə söylədi David Bəylib, ziyan verə bilər. Yəni biz yenə də uşağımız hiperaktivdirmi, yoxsa uşaqda agressivlik varmı, bu xəstəliklə mi bağlıdır, yoxsa onun xarakteri ilə mi bağlıdır, mütləq şəkildə biz bir mütəxəssislə bunu yanaşıb soruşmalıyıq. Yəni, uşağı bu qaydada saxlamaq düzgün deyil. Əgər onda agressivlik varsa, yeniyetməlik çağına qədər qalsa, yeniyetməlik çağında artıq uşaq özünə mi, bacısına mı, qardaşına mı, qonşuya mı, ailə üzvlərinə mi bir nəsə ziyanlıq törədə bilər.